52 min manatdan 3 otaqlı həyət evi sizə çəkib təqdim edirəm. Sənəd kupçadır. Bugünkü gün bu qiymət ancaq 2 otaqlılara şamil olunur. Bu qiyməti 3 otaqlı evlərə çox nadir hallarda rastlaşmaq olur. İzləmədə qalın, mən sizə təqdimatın sonunda evin həyət sahəsini və xarici görünüşünü də göstərəcəm. Bura evin yataq otağı da ailə üçün nəzərdə tutulmuş yataq otağı. Qonşu ilə metrdən artıq məsafə saxlanılıb. Günəş işığı da, hava da rahatlıqla evə düşür və oynayır. Burada mən sizə növbəti yataq otağını göstərim. Çılçıraqları da quraşdırılıb, sanuzelin aksesuarları yığılıb, cüt kubiklə inşa olunub, tikintini də sizə göstərəcəm. Mərtəbənin yekununda da beton kəmər atılıb. Yəni bundan artıq, çoxsu deyirəm makler evi filan, bundan artıq ev tikilmir. Bir mərtəbəli evdir. Bundan başqa nə etmək olur vallahi? Cüt kubik, 40-ın 40-a təməl və mərtəbənin yekununda beton kəmər. Bundan artıq şəxsi tikən nə edir ki öz evi üçün? Daxili təmirdir. Daxili təmir sadə ola bilər, ancaq gəlib yerindəcə baxa bilərsiniz də, daxili təmiri gələcəyini istəsəz dəyişə də bilərsiniz, amma ideal təmirdir, görürsüz. Bura evin zal hissəsidir. Bu qranit gördüyünüz yerlər hamam, tualetdir, koridordur, mətbəx sahəsidir. Bunlar istipoldur. Bu da giriş qapısıdır. Girişdə solda mətbəxdir. Ara kəsmə ilə bağlaya da bilərsiniz. O isə alıcının öz zövqündən asılıdır. İki otaqların qiymətini 3 otaqlı paket kupçalı ev təqdim etdik sizə. Tikintidə bu yandakı kimidir. Baxın, deməli cüt kubik, mərtəbənin yekununda kəmər, paket dam, 40-ın 40-a təməl, ev və torpaq kupçalıdır. Kombi aparatı burada quraşdırılacaq, kollektorin də xətti buradadır. İndi evin çöl görünüşünü sizə göstərim. Evin çöl görünüşü baxın belədir. 20 kvadrat metrlik həyət yanı sahə var, ancaq balaca qapı ilə təbii ki maşın daxil olmur. 52 min start qiyməti, real alıcılara endirim olunacaq. Satışda hər büdcəyə uyğun evlərimiz var. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.